2020-ci ildə Azərbaycanda tətbiq edilən vakansiya bankında 190 mindən artıq yeni iş yeri formalaşıb. Bütün vakansiya məşğulluq altı sistemində toplanır. İşə götürülənlərin hesabatlarını kağız üzərində təqdim etməsi praktikası da artıq ləğv edilir. Çünki bu proses elektron müstəviyə keçirilib. Son bir il ərzində işə götürənlər tərəfindən müxtəlif 5 sayda kağız hesabatları biz ləğv etdik. Və onların hamısını elektron müstəviyə keçirdik. Eyni zamanda biz vakansiya bankını tətbiq etdik və vakansiya bankında 2020-ci il ərzində 190 mindən artıq vakansiya formalaşdı və hal-hazırda 20 mindən artıq vakansiya hələ də mövcuddur. Bundan əlavə olaraq biz fərdi məşğulluq proqramlarının elektron tərtibatına başladıq və bu prosesin davamı olaraq bir çox əlavə rəqəmsal layihələrin startını verdik. Bunların içərisinə əmək və məşğulluq alt sistemi daxildir. Bu sistem bizim mövcud olan məşğulluq alt sisteminin və əmək müqaviləsi bildiriş sisteminin birləşdirilməsi nəticəsində həyata keçirilir və bu sistem ölkənin həm əmək qanunvericiliyini, həm məşğulluq siyasətini, eyni zamanda ölkənin kadr inzibatçılığını böyük ölçüdə elektronlaşmasına gətirib çıxardacaqdır. Bu sistem bizə imkan verəcəkdir ki, biz mərhələli şəkildə kağız əmək müqavilələrinin ləğvini həyata keçirdik. Eyni zamanda biz əmək kitabçılarının dövriyyədən çıxarılmasını həyata keçirdik. Eyni zamanda yaxın günlərdə artıq biz sosial sığorta kartının dövriyyədən çıxarılmasını planlaşdırırıq. Bundan əlavə olaraq e-zamiyyə vərəqələri, kağız üzərində əmrlər, ştat cədvəlləri və digər kağız daşıyıcıda olan bütün məqamların ləğv edilərək elektron müstəviyə keçirilməsini nəzərdə tutmuşuq. Bundan əlavə olaraq proqram çərçivəsində biz işçinin şəxsi iş anlayışını ümumiyyətlə şəxsi kabinet formatına keçirmək istəyirik. Və biz inanırıq ki, bu sistemin tətbiqi ilə ölkədə kadr inzibatçılığı önəmli ölçüdə elektronlaşacaqdır və bunun nəticəsində bizim kiçik və orta biznesimiz kifayət qədər dövlət yükündən, yəni dövlətə sərf edədiyi vaxt azalma baxımından kifayət qədər əlverişli bir məqama gələb çıxacaqdır. Bundan əlavə olaraq biz rəqəmsal istiqamətdə ölkənin məşğulluq xəritəsinin üzərində hal-hazırda işləyirik. Ölkənin məşğulluq xəritəsi həm məşğulluq sahəsində, həm əmək qanunvericiliyi sahəsində, eyni zamanda demografik göstəricilər, eyni zamanda peşələrlə bağlı bütün göstəriciləri, yerli ərazi məşğulluq proqramlarının icra vəziyyətini, eyni zamanda bu qəbildən olan bütün digər məlumatları özündə ehtiva edəcəkdir. Bizim elektron birja və elektron əmək yarmarkası sistemimiz tətbiq edilir. Bu sistemin tətbiqi ilə biz həm qısa müddətli fəaliyyət göstərən işçiləri, eyni zamanda əmək yarmarkası, elektron əmək yarmarkası hissəsində işçi axtaranlar və işçi axtaranların arasında olan münasibətləri biz tam elektron formata keçirdik və bugün həm işə götürən tərəfdə, həm də ki işçi tərəfdə, yəni işsizlər tərəfdə olan o müəyyən qopuqluğu biz aradan qaldıraq və bu sistem bizə imkan verəcəkdir ki, müxtəlif innovativ yanaşmalarla iş axtaranın meyarları və işçi axtaranın meyarları müxtəlif təhlillər vasitəsilə ən uyğun işçi, ən uyğun işə götürən tərəfindən eyni anda görsənəcəkdir və bu prosesdə biz inanırıq ki, önəmli ölçüdə bizim işsiz şəxslərimizin rahat şəkildə iş tapması mümkün olacaqdır. Elektron monitoring və səyyar yoxlama sisteminin tətbiqinə başlamışıq. Bu sistem isə bizə Nazirliyimizin alt qurumları olan Dost Agentliyi, Dövlət Əmək Müfəttişliyi Xidməti, Dövlət Sosial Müdafiə Fondu, Dövlət Məşğulluq Agentliyi tərəfindən aparılan müxtəlif növ yoxlama, monitoring və ziyarətləri tam elektron müstəviyə keçirdəcəkdir və bu proqram bizə imkan verəcəkdir ki, müxtəlif innovativ yanaşma ilə kamera və video görüntülərlə biz bütün əməkdaşların yoxlama prosesini tam video və audio müşahidə altında saxlayacağıq. Proqram vasitəsilə əməkdaş hər hansı bir ünvana getdikdə avtomatik olaraq bu proqramlar işə düşəcəkdir. Bütün proses video və audio görüntü altına alınmış olacaqdır və bizim əməkdaşın
o yazılara hər hansı bir müdaxilə imkanı da olmayacaqdır. Qeyd edək ki, 2021-ci ildə 16 min şəxs özünün məşğulluq proqramına cəlb ediləcək. Bu proqram çərçivəsində Dünya Bankı, Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi, Kommersiya Bankları, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı ilə də əməkdaşlıq olunacaq. 2021-ci ildə ISO standartlarına uyğun 3000 mütəxəssisin hazırlanması nəzərdə tutulur. Həmin kateqoriyalardan olan 2000 şəxsin məşğulluq proqramlarına cəlb edildiyi də bildirildi.